Rusiyada 19 yaşlı Azərbaycanlı Vəkil Adullayevin polis tərəfindən tapançadan atılan atəş nəticəsində ölməsi məsələsində polis birbaşa günahkardır. Bunu əvvəllər polis orqanlarında çalışanlar da deyir. Hadisə ilə əlaqədar orada görülük müəyyən görüntülər də var. Orada polisin odlu silahdan istifadə edib atəş açmağı bu qeyri-qanunudur. Yəni polisin daxili təlimatına uyğun gəlmir. Bu qanun pozğunluğudur. Həmin qanun pozğunluğu da bütün polis sistemində polisin daxili təhqiqatlar xidməti var. Yəni polis əvvəl özü həmin faktla əlaqədar daxili təhqiqat aparır, xidməti təhqiqat aparır və ondan sonra materialları göndərir prokurorluğa. Çünki polis öz ittihası haqqında istintaq apara bilməz. Hüquq elə bir sistemdir ki, burada ətraflı izah olmalıdır. İzahlardan biri, polis nə vaxt atəş aça bilərdi? Daxili təlimata uyğun olaraq polis təxirə salına bilməyən hallarda silahdan, odlu silahdan istifadə edə bilər. O təxirə salına bilməyən hallar çox ola bilər. Məsələn, bir ikisini sadalamaq olar. Tutalım, polis kimisə hansısa cinayətkarı təqib edir, cinayətkar onlara silahla müqavimət göstərir. Və polisin burada xəsarət almaq, ölmək vaxtı var. Və yaxud da ki, tutalım, elə bir hal yaranıb ki, cinayətkar silahlıdır və orada bir neçə şəxsin ölümünə səbəb olan hadisə törədə bilər. Təxirə salına bilməyən hallarda istifadə edə bilər. Hətta istifadə eləyəndə də əvvəlcədən xəbərdarlıq atəşi açmalıdır. Bu deyilənlərin isə heç biri olmayıb. Amma polis Vəkil Abdullayevi öldürüb. Öldürməkdən əvvəl isə yumruqla vəkilə zərbələr vurulub. Bunun özü də qanuna ziddir. Polis tərəfindən fiziki qüvvə tətbiq olunur. Yəni polis yumruqla həmin şəxsi vurur. Sözsüz ki, bu polis haqqında qanunda bizim milli qanunvericilikdə də öz əksini tapıb. Rusiya Federasiyasının polis haqqında federal qanununda da bu qaydalar mövcuddur ki, polisin zəruri hallarda fiziki qüvvə, xüsusi vasitələr və odlu silah tətbiq etmək imkanları vardır. Lakin bu hallar hansı hallarda tətbiq olunur? Bu qanunla sərt şəkildə məhdudlaşdırılır. Bu halda fiziki qüvvənin tətbiqi polis tərəfindən artıq effekt verir. Çünki yumruq zərbəsindən sonra hiss olunur ki, həmin şəxs müvazinətini itirir. Və müvazinətini itirməsinə baxmayaraq, polis heç bir xəbərdarlıq etmədən silahı əl atır, silahı atəş üçün hazır vəziyyətə gətirir. Yəni bu video görüntüdən açıq aşkar görünür. Və bundan sonra bir daha onların arasında bu çəkişmə davam edir və polis tərəfindən silah tətbiq olunur. Mübahisə demişkən, keçək zərər çəkənin məsələsinə. Bildirilir ki, öldürülən Vəkil Abdullayev xasiyyətcə heç mübahisəyə meyilli də olmayıb. O, sadəcə dostlarıyla polis arasında yaranan mübahisədən onları çəkindirməyə çalışırmış. Deməli, polis daha bir məqamda hadisəni analiz edə bilməyib ya da etmək istəməyib. Həmən sürdüyü maşını satıra qoymuş ki, pulundan iş görə, pul işə qoyar. Digər məsələyə baxaq. Deyək ki, polislə vətəndaş mübahisə elədi. Mübahisə keçdi silah tətbiq etmə mərhələsinə. Burada da birdən-birə silah tətbiq etmək olmaz. Olsa da, bu da qanunla tənzimlənir. Polis silahı tətbiq etməmişdən öncə, xəbərdarlıq etməlidir, şifahi xəbərdarlıq olmalıdır, öz niyyətini bildirməlidir ki, silah tətbiq edəcək. Bundan başqa xəbərdarlıq atəşi açmalıdır və bu xəbərdarlıq atəşindən sonra effekt vermirsə onun gördüyü tədbirlər, o zaman o artıq silahı tətbiq edə bilər. Məqsəd polisə tabi olmayan, müqavimət göstərən, ona qarşı qanunsuz hərəkətlər edən şəxsin zərərsizləşdirilməsi, onun qanun qarşısında cavab verməsini təmin etmək. Yəni, polisin silah tətbiq etməsi şəxsin fiziki məhvinə yönəlməməlidir. Ancaq biz bu hadisədə nə görürük? Birbaşa baş nahiyəsindən atəş açılır, yəni həyatı vacib orqana atəş açılır və bu da onu göstərir ki, polisin niyyəti ilk andan bu şəxsi məhv etməyə yönəlib və burada mən tam əminliklə deyərdim ki, qəsdən adam öldürmənin elementləri mövcuddur. Bəli, həyatı vacib insan orqanı olan başa atəş açılıb. Özü də odlu silahdan. Başda da beyin yerləşir. Bura mərkəzi sinir sistemini idarə edən mərkəzdir. Beyin qarışıq və mürəkkəbdir. Məsələn, insan beyni 100 milyarddan çox neyrondan ibarətdir və bu neyronların hər biri özü kimi 10 min dənə üzvü ilə əlaqə yaradır. Beyinə daxil olan və çıxan sinir impulslarının sürəti saatda 270 km bərabərdir. Bütün bədən beyinlə idarə olunur. Nəinki odlu güllə, adi zərbə onu belə məhv edə bilər. Bu, qol deyil, ayaq deyil ki, insan həyatında müəyyən məqamdan sonra bərpa olunsun. Məsələn, mübahisədən sonra, davadalaşdan sonra insan başı.
əzilib, göyərib və s. Daha sonra ona güllə atılır. Güllə ilə yumuşaq olan beyin dağılır. Bununla da insan həyatı dağılaraq alt-üst olur. Bax, Rus polisi bütün bunları bilə-bilə belə bir addım atıb. Bunu bilə-bilə polis belə bir addım atırsa, deməli qərəz var. Nəzər alsaq ki, vəfat edən Azərbaycanlıdır, onu öldürən polis isə Rusdur. Azərbaycan deyil ki, bütün xalqlara, millətlərə münasibət bərabərlik səviyyəsində olsun. Nümunə kimi, bütün dünyada Azərbaycan modeli göstərilsin. Rusiyada başqa ölkədəyik. Biz, amma buna baxmayaraq, biz Rusiya vətəndaşıyıq. Rusiyada da ki, indi bunu dağmaq olmaz ki, başqa millətə, millətlərə qarşı çox, indi də elə əvvəldən də çox belə etirazlı mövqeydə yanaşırlar. Çox belə pis yanaşırlar. İndi bu polisin belə reaksiya verməyi bu uşaqlara, ona görə ki, uşaqlar belə götürəndə o İlkin İsmailov da, Ruslan Qurbanov da, ya mənim oğlum vəkil də, onların heç biri polisə qarşı heç müqavimət görsətmirlər axı. Heç biri heç nə eləmir polisə qarşı. Hamısı bunun videoda var, söhbət də var, danışıqlar da düşüb, amma buna baxmayaraq Sirena uşağı kaputun üstünə tabi olur, onun hər əmrinə tabi olur. Kaputun üstünə uşaq özü başını qor, qurban kimi. O da atır onu qulağın dibinə qor, cicahından atır tapançıyla. Bu çox müəmmalı, çox mənim özümdən ötürü də çox bir şey hadisədir. Başa düşə bilmirəm. Kirəkirəm, başa düşə bilmirəm. Niyə? Nəyə görə? Bir bu suala cavab tapa bilmirəm mən özümdə. Rusiyanın hüquq mühafizə orqanlarında, xüsusilə də polisdə, AMON-da bizim millətə qarşı müəyyən aqressiya var. Bunu etiraf eləmək lazımdır. Bunu gizlətməyin nə mənası var ki? Görürük də AMON-un da xidmət sahəsində, AMON-un və digər xidmət sahələrinin müəyyən tədbirləri vaxtı görürük. Bizim orada işləyən vətəndaşlara qarşı nə tər aqressiv hərəkət edir. Yəni bu aqressiya var. Polisin tətbiq elədiyi ilkin təsir vasitələri öz effektini verir və bu effekt verdiyi halda silaha qanunsuz olaraq əl atmaq, silahı qanunsuz olaraq tətbiq etmək artıq burada qəsdən digər cinayətin törədilməsi və nəticədən də görürük ki, qəsdən adam öldürmə cinayətinə yönəldilmiş hərəkətlər mövcuddur. Həmin hadisəni 2019-cu ilin oktyabr ayında Rusiyada baş vermiş hər hansı silahlı münaqişələrinə müqayisə etmək dərəcəsində o qədər şişirdilər ki, və bu sanki öz polis belə deyə polis əməkdaşının əməlinə haqq qazandırmaq üçün bütün dünyada baş verən belə deyə ən kriminal hadisələri, bəlkə də narkobaranların törətdiyi cinayətləri belə məhz Azərbaycanlı bir şəxsin simasında onun güya ki, bu əməli bu səviyyədə törətməsində ifadə edib polis əməkdaşının əməlinə haqq qazandırmaq istəyir. Bir məsələ də var ki, Rusiya polisi tərəfindən öldürülən əsən Azərbaycanlı vəkil Abdullayevin işində təqsirli olan məmur əvvəlcə həbs edilsə də sonra azadlığa buraxılıb ki, istintaq gedir. Bir neçə gün keçib, araşdırmanın hazırki mərhələsi barədə məlumat isə verilmir. Hətta polis tərəfindən öldürülən vəkil Abdullayevin atasına da oğlunuzu dəfin edin, görüşək, danışaq deyilir. Bu işləm müstəntik mə demişdi, ona yaxınlaşacağım müstəntiqə. Mən hələ heç bu işdə bir zərər çəkən kimi də qeydiyyata düşməmişəm, qeydiyyat almışlar. Mamis tədik dedi ki, yəni uşağı torpağa tapşırmaqdan, dəfn eləməkdən ötürü uşağı gətdik evə, atam evinə gördük, sana dəfn elədik. Gedir, yəni ona kimi dedi, biz ta dəymiyik, sən narahat eləməyik, ged uşağını torpağa tapşır, gəl. Sonra görüşərik, yəni qalan... Geridə qalan nə varsa hamısını mən də sizi kimi televiziyadan işləyirəm, internetdə məlumat alıram. Orada da müəyyən nüanslar olacaqdır. Ola bilsin prokurorluq cinayət işi qaldırsın, ola bilsin qaldırmasın. Yəni onu da deyim sizə. Material qismində cinayət işi başlanmasını rədd eləyir, qərar qəbul edir. Və yaxud da cinayət işi qaldırır, bir neçə aydan sonra ara sakitləşəndən sonra cinayət işini xitam eləyir. Bu da ola bilər. Və yaxud da ki, yox, obyektiv yanaşır, çox obyektiv yanaşır və həmin cinayət işini məhkəmə istintaqına göndərir, məhkəməyə göndərir. Bu da ola bilər. Yəni, bu üç sualın üçü də ola bilər. Onların hüquq mühafizə orqanlarının bizə qarşı aqressiyasını qəbul eləyiriksə də, obyektiv şəkildə, indi, nə bilim, bunun obyektiv istintaqını, obyektiv təhqiqatını, nə bilim, mən o qədər də gözləmirəm. Baxaq Rusiyanın hüdudlarından kənara. Əgər aparılan araşdırma və onun nəticəsi polis tərəfindən öldürülənin qohumlarını qane etməsə, beynəlxalq instansiyalar var.
yerli, yani Rusya Federasiyasının kanunvericiliğinden əlavə də insan hüquqlarının və əsas azadlıqlarının müdafiəsi haqqında Avropa Konvensiyasının ikinci maddəsində nəzərdə tutulmuş yaşamaq hüququnun da pozuntusu mövcuddur. Həmin şəxsin qohumları gələcəkdə ümumiyyətlə bu istintaqın gedişətində Rusiya Federasiyasına qarşı mənəvi zərərin ödənilməsi tələbini qaldıra bilərlər sırf yaşamaq hüququ pozulması ilə əlaqədar. İndi o tələbləri təmin olunar, olunacağı halda yəqin ki onunla da yekunlaşar. Olunmayacağı halda həmin zərərçəkmiş şəxsin, yəni mərhumun hüquqi varisləri gələcəkdə Avropa Məhkəməsi qarşısında da o pozuntunun tanınması və Rusiya dövlətinə qarşı mənəvi zərər tələbi ilə çıxış edə bilərlər. Xatırladaq ki, may ayının 28-də Novosibirsk vilayətinin Maşkovski rayonunda R-255 Sibir magistral yolunun 61-ci kilometrliyində Toyota markalı avtomobilin sürücüsü yol polisinin saxla tələbinə məhəl qoymayaraq hərəkətini davam etdirib. Polislər onu təqib etməyə başlayıblar. Avtomobil yol kənarındakı mehmanxananın qarşısında dayanıb. Bir neçə nəfər avtomobildən düşərək qaçmağa çalışıb. Polis həmin şəxslərdən birini tutaraq patron avtomobilinə aparıb. Bu zaman qaçanlardan ikisi geri qayıdıb və polisə müdaxilə etməyə çalışıb. Onlardan biri baş verənləri video çəkib. İkincisi, 19 yaşlı Azərbaycanlı Vəkil Abdullayev isə yoldaşını polislərin əlindən almağa çalışıb. Polis Vəkil Abdullayevi bir neçə dəfə vurub. Ardınca isə tapançanı çıxararaq onun başına atəş açıb. Nəticədə Vəkil Abdullayev başından yaralanıb və xəstəxanada keçinib.